Rusiyanın Aeroflot aviaşirkəti Böyük Vətən müharibəsində qələbənin 74-cü il dönümü münasibəti ilə cari ilin 3-12 may tarixlərində veteranların pulsuz daşınması üzrə ənənəvi aksiya keçirir. Aksiyanın keçirildiyi dövrdə Böyük Vətən müharibəsinin bütün kateqoriyalarından olan veteran və əlilləri, həmçinin faşizmin keçmiş yetkinlik yaşına çatmayan məhbuslarına Rusiya daxilində istənilən marşrut üzrə, həmçinin Azərbaycan, Belarus, Qırğızıstan, Qazaxıstan, Özbəkistan, Latviya, Estoniya, Litva, Moldova, Gürcüstan və Rusiya Federasiyasındakı bütün məntəqələr arasında pulsuz uçuş etmək imkanı veriləcək. Qələbə bütün keçmiş SSR xalqlarının haqqı olduğundan bayram aksiyası Azərbaycanda daxil olmaqla MDB dövlətlərində, eləcə də Baltikyanı ölkələrdə və Gürcüstanda yaşayan bütün veteran, əlil və faşizmin keçmiş yetkinlik yaşına çatmayan məhbuslarına şamil edilir.